Bir binada həm tibb məntəqəsi, həm kənd icra nümayəndəliyi, həm də bələdiyyə yerləşir. Əlbəttə, qəzalı bina bu yükü götürə bilməz. Belə getsə vəziyyət daha da gərginləşəcək. Bura Lənkəran rayonunun ucqar dağ kəndlərindən biri olan Havzava kənd həkim məntəqəsinin binasıdır. Məntəqə 23 il əvvəl sakinlərin istifadəsinə verilib. Əvvəllər binada 12 otaq olub. 33 il ərzində baxımsız qalan tikili bərbad vəziyyətə düşüb. Böyrə xəstəsiyəm, böyrədən əməliyyat olunmuş adamam. Gündəlik gəlirəm bura hər iki gündən bir təzimi ölçməyə. Məntəqəmiz qəzalı vəziyyətdədir. Hamısı çarxda, hamısı partlayır. Hər hansı bir vətəndaş zədələnsə, burada demək olar ki, tibb işçilərinin hər hansı bir köməkliyi göstərməsi üçün şərait yoxdur. Hal-hazırda məntəqədə çalışanlar 2 otaqdan istifadə edir və 3000-ə yaxın əhaliyə tibbi xidmət göstərirlər. Bizdə problem odur ki, biri xəstələndə bura qaçmalıdır. Burada şərait yoxdur. Nə dərman şəraiti var. Həkimdə də budur bu vəziyyətdə. Qocası var, uşağı var. Yəni, bunu balaca remont eləsinlər. Sözü gedən tibb məntəqəsinə aidiyyəti orqanlar tərəfindən baxış keçirilib, aktlar tərtib olunub, yaxın zamanlarda yenidən inşası nəzərdə tutulub. Qeyd edək ki, məntəqənin təkcə bir həkim terapevti var. Bundan başqa, məntəqədə bir feldşer, 4 tibb bacısı və bir sanitar olmaqla ümumilikdə 7 nəfər işçi çalışır. Rövşən Almazoğlu, Müşabə Hidayət qızı, Space Xəbər, Lənkəran.